Bu gün də yarışacaq gənclərin hər birinin məqsədi qələbə qazanmaqdır. Kimlər daha imtiyazlı təbəqə hesab edilirdi? Qızılbaş əyanları. Düzdür. Hadisələrin bu cür əlaqələnməsi necə adlanır? Vaxt getməsin, kompozisiya. Bəli, bu kompozisiyadır, düzdür. Dilavar küləyi Respublika ərazisində hansı istiqamətdən daxil olur? Cənub şərq. Düzdür. Abidos gəlini poemasını dilimizə tərcümə etmişdir. Vaxt getməsin, Bəxtiyar Vahabzadə. Tamamilə doğrudur. Əldə etmək istədiyiniz uğurların ən başlıca şərti bilikdir.